Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. 6 günlük rejimdə işləyən təhsil müəssisələrində bayramdan əvvəl son iş günü martın 19-unda olacaq. Redaktor az xəbər verir ki, bu barədə Təhsil Nazirliyindən bildirilib. Qeyd olunub ki, Nazirlər Kabinetinin müvafiq qərarına əsasən martın 20, 21, 22, 23, 24-ü Novruz bayramı günləri müəyyən edilib və həmin günlər iş günləri hesab edilmir. Həftələr arası istirahət günlərinin iş günləri hesab olunmayan bayram günləri ilə üst-üstə düşməsi ilə əlaqədar 25 martda iş günü hesab olunmayacaq. 5 günlük rejimdə işləyən təhsil müəssisələrində Novruz bayramından əvvəl son iş günü martın 18-i, bayramdan sonrakı ilk iş günü martın 28-i. 6 günlük rejimdə işləyən təhsil müəssisələrində isə bayramdan əvvəl son iş günü martın 19-u, bayramdan sonrakı ilk iş günü martın 26-sıdır.